Tamam dostlar, PowerPoint öyrənməyə devam edirik. Demek bu gün size Home tabından bahs edeceğim. Home'in yarım grupları Clipboard, Slide, Font, Paragraph, Drawing ve Editing olmaqla 6 yarım gruptan ibarətdir. Yarım grup dediğimiz bu Separate, yəni ayrıcı xəttlər vasitəsilə ayrılmış hissələrə verilən adlardır. Birinci hissə gördüyümüz Clipboard yarım grupu, mübadilə buferi. Mübadilə buferi yerini dəyişmək üçün obyektin və yaxud da nüsxəsini almaq üçün istifadə olunur. Yəni, məsələn, dərs sözü yazdı. Bu sözü seçib yerini dəyişmək istəyirəm. O halda cut əmrindən istifadə olunur. Yəni qayıt şəklində olan əmr Ctrl X klaviatura düyməsidir. Cut obyektin yerini dəyişmək üçün istifadə olunur. Məsələn, bura kitab yazdı. Copy vasitəsilə isə obyektin nüsxəsini almaq olar, yəni köçürmək olar. Bu da Ctrl C. İndi, məsələn, dərs sözünü seçdim. Cut əmrini icra elədim. Artıq cut əmri icra olunanda obyekti gördüyünüz kimi kəsdi götürdü. Obyekt hara düşüb mübadilə buferinə. Ona necə baxmaq olar? Clipboard'un aşağı açılan pəncərəsi vasitəsilə klikləsək, baxın, bu hissədə göstərmiş olur. Artıq dərs sözü mübadilə buferindədir. Mən həmin sözü istənilən bir yerə, məsələn, digər bir slayda past elədiyim halda həmin söz düşmüş olur bura. Deməli, cut vasitəsilə obyektin yerini dəyişdik. Copy-paste əmrinə hansı funksiyanı icra edir? Obyektin nüsxəsini alır. Yəni, obyektin başqa bir kopyasını, məsələn, kopyunu vurdu. Yenə obyekt düşdü mübadilə buferinə. Gəlirəm elə eyni slaydın üzərində. Past əmrini kliklədiyimiz halda obyektin digər bir nüsxəsi yaranmış oldu. Yəni, ikinci bir kopyası yaranmış oldu. Növbəti başqa bir söz, məsələn, tutaq, üçüncü bir slayda gələk. İnformatika sözü yazar. İndi, bu sözə müəyyən effektlər verək. Məsələn, font vasitəsilə biz effektlərdən istifadə edə bilərik. Bax ki, qırmızı şrift verdi, böyüktü, italik və s. İndi bu sözü seçdim, yenə kopya vurdum. Gəlirəm digər bir hissəyə. Artıq paslı klikləyəndə, baxın, birbaşa pas vursam, söz eyni formatda köçmüş olur. Aşağı hissəsində kontrol düyməsi aktivləşir. Bunun vasitəsilə verilmiş effektlərini dəyişdirmək olar, yəni effektlər ləğv etmək olar, ilkin formada yerləşdirmək olar və s. Eyni əməliyyatı pastın aşağı açılan siyahısından da, yəni past special vasitəsilə də yerinə yetirmək olar. Yəni, testlərə bəzən sual düşəndə ki, mübadilə buferinin əmrləri nələrdir? Uşaqlar əksərin üzərindəkilər qeyd edirlər, yəni cut, copy, past, bir də birazdan deyəcəm format paint-ə. Ancaq past special-da mübadilə buferinin əmridir. Yəni, müxtəlif formada past etmək. Və hətta past edəndən sonra aşağıda kontrol düyməsi vasitəsilə formasını, yəni verilən effektləri ləğv etmək olar. Deməli, mübadilə buferindəki obyektlər gördüyünüz kimi bu hissədə göstərilir. Biz, məsələn, sadəcə A yazdıq, seçdik. Cut və ya copy eləyəndə mübadilə buferinə düşəndə diqqət edin, aşağı sağ küncdə 4 of 24 clapboard. Yəni bu hissədə qeyd edilir. Mübadilə buferində 24 obyekt saxlanıla bilər. Hal-hazırda 4 dənə obyekt var. Yəni 24-dən 4 dənəsi bu hissədə göstərilir. Mübadilə buferində olan obyektlərin hamısını eyni anda sənədə əlavə etmək olar. Yaxud da bütün mübadilə buferini təmizləmək istəyiriksə, clear all vasitəsilə hamısını silə bilərik. Bundan əlavə, mübadilə buferində olan obyektləri tək-tək hansını istəsək pas vurub sənədə əlavə etmək olar. Birbaşa pas dəmrini vuranda kliklədikdə sonuncunu, yəni sonuncu kat və ya kopya olunanı sənədə əlavə edir, yəni prezentasiyaya əlavə edir. Ancaq özümüz bu hissə mübadilə buferinin aşağı açılan düyməsi vasitəsilə mübadilə buferini açıb hər birini tək-tək sənədə əlavə etmək, yəni prezentasiya daha doğrusu əlavə etmək və yaxud da silə bilərik. Növbəti, format paint-ə düyməsinin funksiyası nədir? Mübadilə buferinin sonuncu əmri. Format paint-ə formatını köçürmək. Yəni, məsələn, bu informatika sözünə müəyyən effektlər verilib. Bu sözü seçirəm. Bir saniyə. Sözü seçdim. Format paint-ə düyməsini kilitlədim. Artıq mən gəlib hər hansı bir hissəni, sözü, fragmenti seçsəm, eyni formata düşmüş olur. Və yaxud üzərinə kilitləsəm belə eyni formata keçəcəkdir. Deməli, format paint-ə nə ilədir? Hansısa bir ifadənin formatını, yəni verilən effektləri, rəng, şrifti və s. digər bir fraqmentə tətbiq etdi. Bu oldu mübadilə buferinin əmrləri. Növbəti, keçirik slayt yarım qrupuna. Slayt yarım qrupunda olan əmrlər New slayt, yeni slayt yaratmaq.
klaviaturası Ctrl M'dir. Ctrl N ilə N hərfinin daha çox tələblər qarışdırır. Ctrl N faildə dediyimiz New əmrini icra edir. Yəni yeni bir prezentasiya açır. Yəni yeni bir təqdimat, yeni bir PowerPoint aktivləşdirmiş olur. New slide, yeni slide yaradır. Bunun alt əmri vasitəsilə burada olan hazır bir şablon slaytları, yəni hazır bir dizaynlardan istifadə edə bilərik, hansısa bir formanı götürə bilər, yəni yeni slide formasını. İlk dəfə biz PowerPoint açanda title slide gəlir sadəcə ekranda, yəni ilk o göstərilir. Yəni testdə bu şəkildə sual verilir ki, bizə ekranda görünən ilk slide nədir? Title slide. Növbəti burada slaydın dublikatını yaratmaq olar. Ctrl D vasitəsilə və yaxud üzərinə klikləməklə, yəni dublikat eyni slaydın bir dənə nüsxəsini yaratmış oldu. Növbəti slide from outline nədir? Strukturdan slaydların yazılması. Bu nədir? Yəni məsələn əvvəlcədən biz Word sənədi hazırlamışıqsa, həmin sənədi də PowerPoint-ə çevirmək istəyiriksə, bir-bir ya Word açıb copy paste icra eləməliyik. Yəni copy seçdim, sonra PowerPoint-ə gəlib paste hər bir abzası. Yaxud da əmri klikləyirəm. Məsələn, iş masasında olan Word-ü klikləsək, baxın həmin Word-ün abzaslarının hər biri bu PowerPoint-ə əlavə olmuş olacaq. Məsələn, birinci mən Word-ü göstərmişsə, baxın, həmin Word-ümüzdə 4 dənə abzasdan ibarət bir məlumat yazmışıq. İnformatika dərs vəsaiti hazırlandı. Sadəcə 4 abzasdan ibarətdir. İndi gəlirik, hər bir abzas birbaşa olaraq PowerPoint-imizə əlavə olmuş oldu. Baxın, informatika bir abzas bu başlıqda, dərs bu başlıqda və s. bu hissədə hazırlandı, bu hissədə. Yəni qısaca olaraq Word-ü birbaşa PowerPoint-ə əlavə etmək üçün istifadə etdik. Yəni strukturdan slaydı yaratdıq. Reuse slide nədir? Yenidən istifadə etmək slaydlardan. Burada əvvəldən hazırladığımız təqdimatın slaydlarından istifadə etməkdir. Yəni məsələn əvvəldən hazırladığımız bir PowerPoint varsa, məsələn gələk deməli buradan raster vektor qrafik redaktorları adlı bir PowerPoint sənədimiz açdı. Baxın, bunun slaydlarını, məsələn, istəyirəm ikinci slayddan istifadə edeyim. Kliklədiyimiz halda birbaşa sənədə əlavə olmuş oldu. Yəni artıq bir də həmin təqdim açıb Ctrl C, sonra gəlib bu təqdimatın içərisində Ctrl V vurmağa ehtiyac qalmır. Deməli, reuse slayd nədir? Əvvəldən hazırladığımız təqdimatın slaydlarını cari təqdimatda istifadə etmək. Hansını istəsək kliklədiyimiz halda birbaşa sənədə əlavə olmuş olur. Bu new slide'ın daxilində olanlar növbəti bu hissədə layout vasitəsilə. Baxın, biz sadəcə enter düyməsi vurub klikləyirik, yeni slayd əlavə etdi. Deməli, yeni slaydı ya Ctrl M hərfi ya da enter düyməsindən əlavə etdik. Yeni slayd cari slayddan sonra əlavə olur. Amma ancaq biz məsələn bu strukturu dəyişdirmək istəyiriksə, yəni əvəzləmək istəyiriksə, o halda layout-a gəlib buradan strukturunu başqası ilə baxın əvəzləyə bilərik. Deməli layout nədir? Dizaynını, strukturunu, yəni slaydın strukturunu başqa bir strukturdan əvəzləmək üçün istifadə olunan bir əmrdir. Reset nədir? Strukturdakı dəyişiklikləri bərpa etmək, yəni ilkin vəziyyətinə qaytarmaq. Məsələn, strukturda müəyyən dəyişikliklər apardıq, bu hissələri sildik. Sonra düşündüm ki, həmin hissələr lazımdır. Reset'i vursam, strukturu bərpa eləmiş olur. Section, slaytlara bölmələr əlavə etmək üçün istifadə olunur. Yəni, məsələn, gəlirik, hazırladığımız slaydı. Məsələn, bu ilkdir. Başlıq olaraq qeyd elədik. Növbəti məsələn, 4-dən yuxarı olan slaytlara ikinci olaraq qeyd eləyirəm. Bu şəkildə baxın. İlkin içərisində 3 dənə slayt var, ikincinin içərisində 11 dənə slayt var. Yəni slayda bir başlıq əlavə elədik, bir bölmə, sectionlar əlavə elədik. Slayt vasitəsilə. Burada sectionların adını dəyişdirmək olar, hər hansı bir section ləğv etmək olar, yaxud da bütün sectionları, yəni bölmələri ləğv etmək olar, hamısını qruplaşdırmaq olar, hal-hazırda birləşib, qruplaşır və yaxud da expanded hər birini genişləndirmək olar. Və yaxud da bu vasitəsilə baxın, bütün bölmələri ləğv etdik. Deməli, bizə bölmə hardan əlavə olunur desə, onun slide yarım qrupu vasitəsilə section-dan bölmələr əlavə eləyə bilərik. Bu da slide yarım qrupunun əmrləri. Növbəti, font yarım qrupu vasitəsilə bildiyimiz kimi şriftlə bağlı əməliyyatları tənzimləmək olar. Yəni, bu hissədən şriftin hansı tipi olsun, məsələn, Times New Roman.
Shift'in ölçüsünü seçmək olar. Shift'in ölçüsü 8.96'dır standart olarak. Ancaq özümüz 4000'e kadar artıra bilərik. Yəni minimal 1, maksimal 4000'e kadar shift ölçüsünü artırmaq olar. Növbəti. Bold seçmək, yəni qalın formada yazmaq, italik, yəni kursiv formada yazmaq, altdan xətt olsun, kölgə effekti vermək olsun, verilsin, üzərindən xətt çəksin. AV nədir? Simvollar arası məsafədir. Yəni, baxın, seçdi kitab sözünü, məsafə, məsələn, normalda çox sıx elədi. Və yaxud da baxın, genişlənə-genişlənə gedir. Yəni, çox sıx var, sıx var, normal geniş, çox geniş və yaxud da özümüz ara məsafə tənzimləyə bilərik. Növbəti A dediyimiz register dəyişməkdir. Yəni, cümlədə kimi yazmaq, ilk hərf böyük, qalanlar kiçik. Hamısı kiçik olsun, hamısı böyük olsun. Bir neçə söz varsa hər sözün baş hərfi böyük olsun və yaxud da kiçiklə böyük hərflərin yerləri dəyişmiş olsun. Bu ki, gördüyümüz A vasitəsilə şriftin ölçüsünü artırıb azaltmaq olar. Yəni, məsələn, sesli ifadəni artırdıq, azaltdıq. Növbəti, clear all format nədir? Verdiyimiz bütün formatları silmək. Yəni, rəngdir, bolddur, italik və s. Baxın, bütün formatları silmiş olur. Növbəti olaraq şriftin rəngi hissəsini bu A vasitəsilə dəyişdirmək olar, başqa rəngə boyamaq olar. Baxın, şrift başqa rəngə çevirdik. Highlight vasitəsilə isə həmin sözün yazının, yəni seçilmiş fraqmentin arxa fonunu, yəni rəngləmək olar, yəni vurğu effekti vermək olar. Font yarım qrupunun əmrləri bu qədər. Növbəti paraqraf yarım qrupu. Paraqraf yarım qrupu adından da göründüyü kimi abzasla bağlı əməliyyatları tənzimləmək üçün istifadə olunur. Yəni, baxın, hal-hazırda nömrə əlavə olunub 1, 2, 3, 4 kimi. Məsələn, seçirik bunları. Buradan nömrə yox. Məsələn, nömrəni başqa formada dəyişdirə bilərik, əvəzləyə bilərik. Deməli, bu vasitəsilə yuxarıda gördüyümüz iki əmr vasitəsilə abzaslara nömrə əlavə eləyə bilərik və yaxud da abzaslara markerlər əlavə eləyə bilərik. Marker dediyimiz, yəni müəyyən işarələrdən istifadə etmək. Növbəti olaraq düzləndirmə əmrləri. Soldan hal-hazırda baxın, sol tərəfdən düzləndirilib, sağ tərəf girintili çıxıntılıdır. Soldan düzləndirə bilərik. Ctrl-L klaviaturası. Mərkəzdən düzləndirə bilərik. Sağdan düzləndirə bilərik. Və yaxud da hər iki tərəfdən düzləndirə bilərik. Məsələn, Word-də sənədlərdə əksərin hər iki tərəfdən düzləndirilir ki, daha səliqəli görünmüş olsun. Növbəti olaraq paraqrafda bizə lazım olan əmrlər, məsələn, hər hansı bir hissəni, sözü və yaxud da bir fraqment seçilmiş hissəni sütunlara ayıra bilərik. Yəni, məsələn, iki sütunda görünmüş olsun. Baxın, bir neçə sütuna parçalamaq olar. Yəni, slaydın daxilində sütunlarda yazmaq üçün istifadə olunur. Növbəti bu hissədə mətnin istiqamətini dəyişdirə bilərik, yəni istiqamətdən fırlada bilərik. Növbəti Convert to SmartArt hissəsi vasitəsilə SmartArt'a çevirə bilərik. Yəni yazdığımız yazıları SmartArt'lara çevirə bilərik. Məsələn, başqa bir yazı hissəsini seçək. Tutalım ki, bu hissədə informatika sözünü seçdim. Bunu SmartArt'a çevirək. Convert to SmartArt. Məsələn, baxın, bu formada artıq SmartArt formasında göstərmiş oldu. Yəni yazını SmartArt bir ağıllı diaqram formasıdır. Insert-dən əlavə olunur. Diaqramların içərisində ayrıca SmartArt qutuları oradan verilir. Yəni özümüz bir sırf SmartArt qutuları əlavə edib sonradan içərisini yazırıq. Ancaq hazır yazdığımız yazını SmartArt'a çevirmək üçün Home-un paraqraf hissəsindən istifadə edirik. Növbəti Align Text vasitəsilə tekstləri düzləndirmək olar. Növbəti, paraqrafın əmrləri bu qədər. Burada bir də paraqrafın içərisində qalan hissə, bu gördüyümüz hissə, abzaslar arasındakı məsafəni, yəni sətirlər arasındakı məsafəni dəyişdirmək mümkündür. Sətir arasındakı məsafəni tənzimləmək olar. Növbəti, keçirik drawing yarım qrupuna. Drawing yarım qrupu nə üçün istifadə olunur? Fiqurların əlavə olunması, düzləndirilməsi, rənglənməsi, doldurulması və s. Yəni, çəkilən fiqurlar təsvirlərindən işləmək üçün istifadə olunur. Məsələn, buradan hər hansı bir boş slayda keçək. Hansı bir fiqur formasını seçdik, əlavə etdik. Baxın, fiqur əlavə edən kimi shape format alət tabı açılmış oldu. Yəni, həmin fiqurla işləmək üçün.
Növbəti, yəni burada fiqur əlavə edib həmin fiqur üzərində müəyyən əməliyyatları, yəni fiqurun rəngini dəyişdirmək və s. aparmaq mümkündür. Eyni şeyi həmin alət tabı şey formatdan da icra etmək olar. Baxın, bu hissədə olanlardır. Eyni əmrlərdir. Növbəti, editing yarım qrupu vasitəsilə PowerPoint daxilində, yəni həmin prezentasiya daxilində, açdığımız prezentasiyanın içərisində axtarış apara bilərik, Ctrl F vasitəsilə. Sonra əvəzləmə apara bilərik, yəni bir sözü başqa bir sözlə əvəzləyə bilərik. Məsələn, tutaq, raster sözlərin hər birini fraktal sözlərlə əvəzləmək istəyirəmsə, replace pəncərəsindən istifadə edə bilərəm. Növbəti select vasitəsilə isə bütün slaytları seçə bilərəm və yaxud da müəyyən obyektləri seçə bilərəm və yaxud da selection pane. Selection pane aktivləşdiririk. Yəni əlavə olunan selection pane Word-dən bilirik ki, əlavə olunan şəkildir, fiqurdur və s. onların görünüb görməməsini tənzimləmək üçün istifadə olunur. Editing yarım qrupun əmrləri də bunlar. Replacing klaviatura düyməsi Ctrl H-dır. Find Ctrl F-dir. Düzləndirmələr sol Ctrl L, mərkəz Ctrl Y, sağ düzləndirmək Ctrl R hərfidir. Hər iki tərəfdən düzləndirmək Ctrl J-dir. Justify, yəni bərabərləşdirmək. Bu qədər Home tabından. Diqqətinizə görə təşəkkür edirəm.